Yani her şeyden evvel papağımı çıkartmadığıma göre biraz üzüldüm. Çünkü hava soğuktu, ben özüm de indi biraz evvel. Yani kaynar suyun altından indi çıkmış. Hamam demeye biraz utanırım. Yani kitap hazırdı, texniki prosesler gedir. Bu kitaba çok əziyet çektim. Yani yazı prosesi, hazırlık prosesi biraz uzun çekti. Çünkü yani tam başka şeyleri yazdım bu defa. Birçok şeyleri hatırlamağa məcbur oldum. Ve hatırlattıqca da başa düştüm ki, necə büyük hadiseler baş veribdir. Yani o təzədəndən o ağrıları bir de içimden kesilmek həqiqətən de çətin oldu. Təxminən yanvar ayının axırına mənim hesablamama göre elə ciddi bir problem çıxmasa yanvar ayının axırlarına kitab hazır olacaq. Ciddi hazırlaşıram kitabın çıxmağına və bu dəfə yəni keçən kitablardan 3 dəfə artıq kitab satmaq fikrim var və bunun üçün də bəzi planlar hazırlamışam. Yəni konkret planlar hazırlamışam. Yəni kitab çıxanda da gözləyəcəm. Yəni mən hər kəsdən heç bir təbəqəyə asılı olmayaraq hər kəsdən cavab gözləyəcəm yəni kitab çıxanda.